Keçmiş meyxanaçı Elşən Xəzərin İranın casus şəbəkəsi ətrafında həyata keçirilən tədbirlər nəticəsində saxlanılmasına dair yayılan məlumatlara aydınlıq gətirilib. Bu barədə o, özü açıqlama verib və məlumatı təksib edib. Stat, mən evimdəyəm, belə xəbəri kimin və niyə yaydığını bilmirəm. Haqqımda yayılan xəbərlər tamamilə yalandır. Mənim İranla heç bir əlaqəm yoxdur, deyə o bildirib. Mehriban qardaşlarım, bacılarım, Allah hamınızı qorusun. Hamı narahat düzən gedir ki, nə olur bacı, bəs sizin bağrınızda belə bir şey. Mən də evdəyəm, biraz yorğun idim, dincəlmişəm. İndi ayılmışam ki, görürəm ki, saytlərdə yazıblar, ay nə bilim, neyinlər. Telefonlarıma da o qədər zəng gəlib ki, inan Allaha. Belə özüm də belə dedim ki, görəsən nə olub bu, nədir? Fikirləşdim yəqin kimsə. Ay vallah, bilmirəm ki, bu kimsə şəxsi öz planları var yəqin ki, özlərinin bir nə bilim, ideyaları var, fikirləri var. Bunu gətirib belə paylaşırlar. Yayırlar sadəcə mənim sözüm bu xəbər saytlarınadır, xəbər portallarınadır ki, yəni ki, gərək bu xəbərin gərək kökün tapasız. Hara paylaşıb bunu, kim paylaşıb bunu da? Yəni, daha da ciddi bu məsələdə gərək yanaşasız xəbərə. Çünki bu xəbərdir. Bu adı məsəl üçün elə belə bir sözdür. Bu xəbərdir. Tək mənim barəmdə yox, elə hər kəsin barəsində, hər nəyin barəsində olur olsun. Gərək bunu biraz ciddi yanaşasız. Gərək bu işlərə biraz profesional şəkildə yaxınlaşasız. Narahatçılığa səbəb yoxdur. Şükürlər olsun Allaha ki, axı nə var ki, nə də olsun. Heç bir şey yoxdur. Elə bil bunu bir düşmənçiliyi ilə eləyirlər. Elə bil bunu məsəl üçün, mən heç kimi məhkəməyə vermərəm. O mənə yaraşmır, mənim saçma səqqalına yaraşmır. Mən kimisə məhkəmə verim. Amma məsəl üçün, bir dəqiqə xəbər saytlar var ki, məsəl üçün, onları məhkəməyə versə, mənim yerimə başqa adam olsaydı, onları verərdilər məhkəmə arasından bir filan qədər cəzalandılardılar da, yəni onların nəyinə lazımdır axı? Bir xəbər əgər əl özdə dəqiq deyilsə, onu niyə paylaşırsınız ki? Dəqiqləşdirin, 100% olsun xəbəri paylaşın da. Yəni, baxıma görə, filan görə, indi mən eləmərəm o işi. Mənə yaraşmaz, ayıbdır məsəl üçün də. İstəmərəm kimsə ziyana düşsün, kimsə başına bir iş gəlsin. Onu mən eləmərəm. Amma başqa bir adam olsa onu eləyər yəqin ki. Eriyər və ziyana süz uğrayarsınız da. Ona görə deyirəm ki, xəbəri dəqiqləşdirin, sonra paylaşın. Allaha şükürlər olsun. Hər şey yaxşıdır, qaydasındadır. Mən də öz canımla əlləşirəm biraz. Məhərrəm aydı, biraz yaz pozu ilə çalışıram. Ona görə əziz dostlarım, qardaşlarım, narahat olmayın. Hər bir üzə təşəkkürümü bildirirəm.